Kanala abone olmağı və bildirişlər açmağı unutma. Allah, bana çoxlu hədiyələr verir. Aa, bana papaq verdi. Hoppa! Papaq da deyil, elə bilə pol əyisidir, prosto alnıma keçirirəm. Allah, qrupda üçün eğitim sırasını... Gözdə, eğitim meyitim, gözdə, oyuna üçüncü dəfə girəm ömrümdə. Qoy bir hədiyələrimi yığım. Ay bilə multi... Hə, söz kim belə olur. Hadi, hazır ver. Allah, dayan, mən baltar istəyirəm. Məlih Məhməd, ola bilməz. Ala, çoxlu hər yerdə qırmızı nöqtələ var, bilmirəm nəyi seçim. Deyən, sumkam var, sumkamda çoxlu popsür olmalıdır, gözdə. Öpə bilirəm, başa düşürəm, öz izi... Uf, mənim nəyim var, mənim nəyim var, açdıq. Qutu açılışı yapıyoruz bugün. Bu nədir? Ala, papaq verdi, sox götü və. Tak, bu nədir? 100, aç görürüm, link reward. Ag nədir, ag? Ala, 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 qəşək paltar, ala gözdə. Ala, loot attım. Ala, drop. Ala... Puh! Puh! Ala, ala, qaloş verdi. Şükür elə parça çox vermiyim mənə. Qaloşu şükür. Ala, qaloş verdi. Ala, pisikdim. Zordana palçıqda yeriməzsən. Ala, əfsanəvi qaloşdur prosto, buna bax. Ala, qutun başını bırak, cover görüm. Ala, loot girmək istəmirəm oyna. Kampanyon, ala kampanyon zadı nədir? Məzələnsiz, PUBG-dir 100%. Mən oyuna girməyəcəm qutudan paltar çıxmamış. Ala, yox, qutu açılış haradadır, mən qutu istəyirəm. Mən qutu açılış... Gəsə bunu verin, bab, gəsə bunu verin, başındakı aylıqla qəşək edin. Ay bilə, ay bilə, əsəb eləyirəm, soğ götüb onu. Mən qutu açmamış, girməyəcəm etsərə. 700, davay, qəşək ver. Ala, skip elə, ala, istəmirəm. Again. Aha. Ala, qutular niyə belə bahalaşır? Septim, ya sən qovel etsin, ya da sən üzvdən qarşı çox bir şey eləyəcəm. Gün keçdikdə bahalaşır, gün keçdikdə, demə aldıqca bahalaşır da, təkər. Afisio, özümə bir də biraz paltar aldım gözdə. Düzdür, pul mamız getdi mənası şeyə. Zator lüt deyiləm indi. Oppa. Aşı zot. Fisio. Hardan? Rediyəm. Ala, təzə xərtə qoy. Ala, hardasan? Sən bu. Ala, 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 bu gay cowboy sənsən. Ala, dayanə, qucaq-qucağa mindim, gözdə, dayan. Kimdir bu? Bu nədir? Rahat. Əvəzlik. Ala, bu niyə belə donur? Ala, kompüterim niyə donur? Ala, mobile-dır, ala, mobile-dır, niyə donursan belə? Ala, bu dalbayobdur bu oyun. 16 RAM kompüter, 1050 GTX, bu niyə donur? Əsəb oldum. Ala, ala silahını, ala varım iddia silahını götürsən yerdən. Ala, bu xiyar əlinə keçən hər şeyi yığır, mən nə qarım bunu? Qabağımızda çıxır. Yığ, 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 nəsə yığ, ala yığ, bunda yığ. Ala, qoydu, ay bilə, hardan qoydular mənə belə? Ay kişi, mən loot yığırdım, ay mən sülh sevər insanam, mən loot yığırdım, mən bura ancaq alışverişə gəlmişəm. Ala, qumbaraq dolar, ya. Zadni ver. Allah zadını ver, bot. Ay səni qəzə, Allah tərpənmə. Mənə zox, tərpənmə. Allah deyəsən zadını ver, zadını verirəm, deyir tərpənmə. Qızın da canı azdır. Elə biləm, rəhmətə gedibəcək. Hələ yox, hələ getməyik. Hələ getməyik, hələ. Bizlə oynayanı axırı elə olur. Dedim mi? Dedim mi? Dedim mi? Allah bu multi göstərir. Ala, mən niyə bu oyuna girəndə həmişə multik göstərirlər mənə? Ayda! Ay, hazır ver. Ha, Mr. Airdrop verdi. Neyin rəmi? At puludur. Başım buradır. Aa! Livik açıldı məndə. Hoppa. Yüzünü hazır ver. Levelim qalxdı. Ala, nə baş verir? Ala, bir dənə oyuna girdim, çıxdım deyə mənə tanrı yerinə qoydu bu oyun. Ki, uyda, nə zorsa, nə sən? Birazdan hürmətsiz yerinə qoyacaq, səbr elə. Ala, yox, bir dənə oyuna girdim, multikdə göstərdi, nə bilim, hədiyə də verdi, qutu da verdi, nə bilim. Aleyküm salam, aleyküm salam, bu iş getdi. Ala, aleyküm salam, yox, deyə mən çıxıram. Hə, dözmədi, hə, dözmədi, sağ ol. Qoy, qoy get, qoy bu dəfə dağıdacam hər şeyi, dur, qoy. Allah, hazır ver. Ha, bu iş. Bot.
Mən qınamayın. Üçüncü... mən üçüncü dəfədir bu oyuna girəm. Mən qınamayın. Ömrümdə üçüncü dəfədir bu oyuna girəm. Ay, da maraqlı olacaq. Ala, ala, mən başa düşmürəm. Aa, bu kompüter. Ala, bu kompüterlə mən nələr oynayıram. Ala, bu kompüter bir dənə PUBG Mobile-a dözəmir. Ala, məndə niyə şey, tüstü rəhbərəngdir? Ala, ət ağa heç nə onlarla əlaqəm yoxdur. Mənim düşlərim niyə? Hoppa, tüstüyürsən. Mən qətiyyən ha heç filmlə əlaqələrim yoxdur. Mən natural adamam. Ala Feyxoa kompotu kimi natural adamam. Aa, tarelkalı silahın tarelkalı silah. Aa, mən sevdiyim tarelkalı silah burdadır. Tarelka nə deyirsən necə? Ala üstü rozetkaya oxşuyur, mürəbbər rozetkasına oxşuyur. Ayda 6x'dir bu dəqiq. Ala görmürəm heç nə. A 6x, ala biriniz götürün bunu məndən. Əlimdə bədbağ olacaq bu. Ala israfçılıq deyə mənə elə şey vermək israfçılıqdır. DP deyə o. Ala DP MP zad bilmirəm. Tarelkalı silah, vəsə. Rozetka. Hara gedir? Bu mənim, bu mənim, bu mənim, vəsə. Mən getdim, sağ olun. Hə, getdik. Hər kimsə gedək. Ay da içine bəhməz 16 RAM'lıq kompüter bu nə pox oyundu belə arıq ağladır. 16 RAM GTX 1050 Intel Core i7 8-ci nəsil əriyir. Orada reklam eləyir də kompüter. Ala yox ya reklamın içine pox. Başa düşmürəm niyə oyun donur. Ala orta barmaq işləmir. Orta düymə işləmir. Ala mən nətər işarə eləyim burada bu. Ayda. Ala yerdə mal olanda nə ilə işarə eləyirsiz onu? Görməyin ula, görməyin. Ay yerdə nəsə faydalı bir pox. Az kartoşka. Kartoşka nədir? Kotlet. Düş, saxla, dua eləy. Uğurlu oyunlar üçün dua eləy. Kimdir orada no qışqıran? No, kimdən narazılıq eləyən? No. Kimdə semişka var? Semişka götürsün də. Uzaq oturaq. Bir dənə semişka götürün də biriniz. Olmaz semişka tutamaq maşında. Yox, itaq edəmirəm. Hələ noya bayılə oradakı. Yaxşı. Olmaz deyirsiz, olmaz. Thank you. Aa, öldüm. Kim öldü? Ala, uş. Oy, uzan. Sən mənə semişka icazə vermədin semişka maşında çıxdamaq, amma mən qaldırıram sən yenə. Amma mən səni qaldırıram ha, hoppa. Düzgən ya. Qəşək. Burad, alan bilmirəm, mən öldüm. Bıraxın məni, siz gedin, sizi saxlayıram ancaq ləngidirəm. Bıraxın məni, yox. Dedim bıraq da, bax nə lazım idi sənə. Ay, ala qoy minim da ala ayaqlardın təkərin arasında. Ala sıxır ya deyə təkərin arasında ayaqladı. Hazır səs etdim. Bak 3 qırışma var. 2 Ala gözlə görüm ha tərəfdə adam var. Ala niyə adam görən kimi coşur oyun məndə? Ala burada da nə Ala güllə qutardı, dalbayob silah da güllə qutardı. Ala bu dalbayob silah da qutardı güllə. Dama güllə verin, indi 5.62. 5.56. Ağacın dibində dostunu qaldırır. Hansı ağacın dibində? Mən öldüyüm şeyin bölündə. Ağaç derimi daş. Hayda bir canı kalıp bir canı var. Çektim silahla mı? Bir canı var. Allah karı. Karne da ayga. Allah. Geçti. Allah ben nağardım indi. Abi
dildobot öldü. Ala mende düğmeler işlemedi gözde. Oy sen mi? Oba mən botların qənimi. Botların qənimi. Ala öl. Öl bülə. Sən də öl. Pox yiyirsiniz siz. Dostlarınızın yanına gedirsiniz. Götündən dəydi bir. Ölmədi ha. Bunun götü dəmirdəndi ki. Ala tək qalmışam. Ala nə pis oldu ha. Özümü çox pis hiss edirəm. İyinə bax. Mən buna dözə bilmərəm siz deyə. Başa düşürsünüz? Olmaz. Bu siz səyahat, Murat. Yəni biz üçüncü idik. Ala den üçüncü idi də. Ala elə bir... Rojasına bak, bu ne bakışdı? Dalbaya bir bakışıdır, bu ne bakışdı sən sanırım?